Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin təşkilatçılığı ilə Suraxanı rayon Heydər Əliyev mərkəzində Qonağımız var layihəsi çərçivəsində bu dəfə xalq artisti sevimli aktrisa Afaq Bəşirqızı ilə görüş keçirildi. Tədbirdə bir sıra mədəniyyət və incəsənət xadimləri, media nümayəndələri, aktrisanın pərəstişkarları və kənd sakinləri iştirak etdi. Görüşdə aktrisa həyat və yaradıcılığından bu sənətdə qazandığı uğurlarından söhbət açdı. Xalq artisti həmçinin də ona ünvanlanan bütün suallara tam səmimi şəkildə cavab verdi. Son vaxtlar mənim bir məsələm bu məşhur insanlarda narahat edir. Bax, biz müəllimlikdə, mən özüm 196 nömrəli məktəbin biologiya müəllimisi, müəllimiyə. Bizi ildə maksimum 500 nəfər adam tanıyır və onların ucbatından biz rahat gedib parkda otura bilmirik. O gələr, mənim insanlarım, bu gələr, mənim insanlarım, bir sakitlik istəyir, eləyə bilmir. Mən hər zaman düşünürüm ki, sizin səviyyənizdə məşhur insanlar bu məşhurluğun içərisində necə olub ki, yəni yaşaya bilirsiniz? Mən siz yaxşı müəlliməsiniz ki, olan iləyində siz yer tutmuşsunuz ki, biz müəllimə olsaydı uzaqdan İran olsun, İran olsun, biz sizə o şey, şaşkilər deyirik, ondan atardır, hissələr də filan, amma sizi sevinirlərsə bu böyük bir xoşbəxtlidir. Amma o ki, qaldı mənim şöhrətmə, mən parka, gəzintiyə, filana keçməkdən həsrətəm. Ona görə, çünki bütün günü mən teatrda olmuşam, məşq olmuşam, çandada oturmuşam, başına Allaha çox şükürlər olsun, imkanı evə gəlmişəm. Düzdür, məşğulluq çox çəkin məsələdir. Özü də Bəşir Səfərovun qızı olmaq, özü də qız qıylağı olmaq. Bilirsiniz, çox çəkin. Səmimi abuhavada baş tutan tədbir maraqlı anlarla yadda qaldı. Bütün markaların mən dedim ki, bəzi qadınlara görə görürsünüz, bir qadınlarımız var. Elə olur da. İnşallah anlarda sağ olasın. Hər bir sənətkar öz sənətində hər hansı bir roluna möhür vurur. Onu hər o roluna tanıyırlar. Mənim də qismətmə söylü düşdü. Düzdür, mən kaçıram sevgilə. Yəni söylü çağırsınlar və nəsə bir şey etsinlər. Amma yaratmışıq, yəni onu sevə-sevə yaratmışıq. Xalq təəssüratlarını bizimlə bölüşdü. Xalqla ünsiyyətdə olmaq, o cəmaatla ünsiyyətdə olmaq. Axı, onlar səni aktrisa kimi tanıyırlar, sevirlər, eləmi? Amma şəxsiyyət kimi bilmirlər, sənin iş və bələd deyirlər. Onlara qarşı olan münasibəti bilmirlər. Və bunu mədəniyyət xadimləri hamısı həmişə xalqla ünsiyyətdə olmalıdırlar. Həmişə onlar səni tanımalıdırlar. Çünki bu vətəndir. Bu vətəndir və sabahları biz sevilənlər bu vətən üçün həmin o sevgilərdən istifadə etməliyik. Yəni, bu xalqın sevgisidir. Qeyd elək ki, qonağımız var layihəsi çərçivəsində daha bir neçə məşhur simaylı görüşün keçirilməsi nəzərdə tutulub.